Bu da yaxşı danışır. Buna bak. Leyliyə baxın Leyliyə. Leyla da Leyla. Buna piyan da içib ha, içib piyandı. Göt günündədir baxın. Ha. İnsan bədənində mələklər doğurlar. Ona görə hər şey üçün sağ olun. Özünüzü qoruyun və nə qədər olarsa Allaha dua edin. Mümkünsə mənim üçün də. Çox sağ olun. Mənim üçün də. Nə kimdən qoruyum ha özüm? Kimlə deyir özünüzü qoruyun? Nə kimdən qorusun? Allaha dua edin. Azərbaycanda Allahlığı İlham Əliyev eləyir. Azərbaycanda ən təhlükəli terrorist İlham Əliyevdir. Anan mehriban cırıqdır. Sizdən qorum. Sən özün mənim nə qədər killer göndəribsən? İlhamdan mehribana icazə almayan da Leyladan icazə alırlar. Kimisə döyüb bloger vurdurmağa. Özünüzün qəni ilə mənə də dua edin. Gönə dili deyin, mənə də dua edin. Cicdallah kızı cicdallah. Sənin dədəndən qoruyum da özü. Buna özünü qoruyun deyin. Ne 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 əsir ağa göt günündə də buna bak. Göt günündə də ha bak. İçib. Bu mələkdir. Böyründə için. Ne? Dua eləyirəm. Bak ağzında dilini sikim sənin Leyla. Vəssalam. Sağ dua eləyirəm. Mənim duam budur. Mən belə dua eləyirəm. Mənim haqqımı yiyən, mənim izləyicilərim, mənim xalqımın haqqını yiyənlər, ana bacınızı, ölünüzün ruhunu qabil sevənlər siksin. Bu da mənim duamdır. Get. Buna bak. Gör nədir? Mələklər deyir insanın götündə doğulur. De. Koranda. Koranda yazılır. Koran ne be? Koranda da yazılır deyir insan belində mələklər doğur. Beldə mələk doğur ha cicdallah qızı cicdallah. Sağ olun. Özünüzü qoruyun. Dura bak. Bak. Koranda. Koranda da yazılır bak. Mümkünse mənim üçün də. Çok sağ olun. Bu yazı inşallah bir dəfə görüşərim. Sağ olun. Bak. Bak. Sevinç. Здравствуйте. Спасибо за вашего сына. Баба, Коранда yazır, Коранда bak. Коранда да yazıp ki. Коранда да yazıp ki. İnsan bedende. Danışa bilmir Azerbaycan dilini. İnsan Koranda da yazır ki insan belinde melekler olur dedim. Belde olmur ha deyirler çiğinde olur. Çiğinle beli ters alırsan dili bilmirsen ağzında dilini sikim senin. İnsan belinde deyir melekler olur.